Salam, mən stand-upçı Xeylağı Nərmin. Qız olaraq stand-upla məşğul olmağın pluslarından biri odur ki, gələcəkdə ailə həyatı quranda, qaynamın dalınca danışanda, yəni danışıb eləyəndə birdən nəsə bir şey eşitsə ki, nə danışsan? Deyəcəm, heç stand-up hazırlaşırdım. Fikir vermişsinizsə, bütün dost kampaniyalarında bir dənə cibil uşaq olur. Bizim də dost kampaniyamızda elə bir uşaq var. Adını çəkməyəcəm, çünki özünə demişəm ki, Orxan, narahat olma, adımı çəkən deyiləm. Deməli, bu uşaq o qədər məsuliyyətlidir ki, 4 gün sonra olacaq görüşə indən yığıb deyirik ki, gəlib 4 günə çata bilsin. Bu özünə deməli, maşın almaq istəyirdi, maşın aldı. Maşını satan qaqaş ona elə andaman eləyibdir ki, yəni bu maşına hər yerə gedə bilərsən. Düz deyir, gedə bilər. Prosta çata bilərmi? O sual altındadır. Deməli, Orxanda əvvəl BMW olub, sonra Hyundai-yə keçib. Hyundai-dan sonra Saipa, indi 16 almaq istəyir. Yəni, o günlər soruşam ki, sən nə eləməksən, maşını tərgitməyə çalışırsan, birazdan ştuşni təkər falan alacaq. Bu vaxta qədər yeni Azərbaycanda toylaraq da çox danışıblar. Mən bugün Azərbaycanda dünyaya uşaq gətirmək haqda danışmaq istəyirəm. Deməli, Azərbaycanda doğrudan da belə yeni evlilərdə xanım hamilə olanda onu elə məxvi saxlayırlar ki, o qədər məxvi saxlayırlar ki, xanım birinci uzidən çıxanda o nənəsinin bacısı nəvəsi yığır ki, bəs təbrik eləyirəm, uşağım falan olur. Yəni, o qədər məxvi saxlayırlar ki, xanım doğmaq unudur bəzən. Bir də ki, təzə uşaq doğulanda görmüşük ki, yəni bələyinə həmişə göz mucuğu qoyurlar, indi üzünə smiley qoyurlar. Stories falan demişkən, mən Instagramı doğrudan çox sevirəm, hədsiz sevirəm. Yəni, fikir verirəm ki, kəsatı, bu axır vaxtlarda, son zamanlarda Instagram storieslərində xanımlar daha çox əllər rulda, qolları saatda. Mənim bir dənə xanım tanışım var, saat 9-da çıxır maşınla, 24 saat o maşından ancaq stories paylaşır. Arada elə bilirəm ki, fura falan sürür, ölkədən ölkəyə mal aparır, gətirir. Yəni, peririb yoxdur, arada bir çay iç, benzinə ged heç olmasa. Stand-up-la məşğul olmağa başlayandan xalam oğlu mənlə daha çox maraqlanmağa başlayıb. Bu yaxınlarda mənə yazdı ki, mənə sürprizi var. İş arasındadır ki, mən bu uşaqla bir böyümüşəm, bir məktəbə getmişəm, bağça. Yəni, adamı əlimin çikimi tanıyıram. Yəni, bu məndən istəsə 5000 borç istəyəcək. Yəni, onun düşüncəsi ilə mən 5000 pul qazanıram. Buradan xalam oğlu sənə deyirəm, layihə rəhbərim sən eşit. Biz stand-upda belə bir pul qazanmırıq. Bu yaxınlarda evə çaxır aldım. Deməli, evə gəlib çatanda yadıma düşdü ki, akasda çaxır açanım yoxdur. YouTube-dan çaxırın açmağın 25 növünü istifadə elədim. Deməli, 25 növ istifadə eləyəndən sonra başa düşdüm ki, 25 dənə çaxır açmışam. Yəni, evinə çaxır almaq istəyən olsa, evimdə var. Prosta biraz spirti qaçıbdır, amma yenə də istifadə eləmək olar. Bugünlük bu qədər, təşəkkür edirəm.